Haqq ədalət, müzəffər Azərbaycan ordusu zəfər çaldı. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bu barədə Prezident İlham Əliyev Twitter hesabında paylaşım edib. Prezident bununla yanaşı aşağıdakı paylaşımlarda edib. Atəşkəsin müşahidə edilməsi mərkəzinin yaradılması barədə Rusiya ilə Türkiyə arasında danışıqların fəal gedişini alqışlayırıq. Bu, regionda sabitliyin və təhlükəsizliyin möhkəmlənməsi üçün mühüm elementdir.